olurdu çağrı bela Âl-i Mustafa Zeynep. Bu deşti de olacak germ eşk bazarı. Belayı eşke özüm ollam aşina Zeynep. Bir əhd bağlamışam yarım ile ruzi eləst. Gerek o əhdime bir-bir edem vefa Zeynep. Eğer tamam sene bu yerin müsibetini beyan edem, edersen ne kimi neva Zeynep. Bu çölde üç gece gündüz gelip fəğane yanar, susuzluğa ateşine Âl-i Hel Əta Zeynep. Gedər getirmeye bir cür'e su Əbəl Fəzlim, salırlar qollarını qovm-i əşkiya Zeynep. Döner bu çölde bacı Qasimin toyu yalsa, yahar o gün ələ damad qan həna Zeynep. Aliye Ekberi ile Şahzade Əsgərimi Həbibə edərəm şövqlə fəda Zeynep. Qoyanda həncərəmə şimri bi həya xəncər, görər bu gözlərin ey banuyi həya Zeynep. Amandı səbr elə, amandı səbr elə, çal keyləmə qəribanı, şəmatət eyləməsin firqeyi cəfa Zeynep. O vaxta səbr eləməklik əgərçi müşküldür, məbad eyləyəsən şimrə iltica Zeynep. Buraxma daməni səbrin, əman bacı əldən, nəvaya gəlmə gilən onda bi nəva Zeynep. Gözün baxa baxa şimrilləyin kəsər başımı, vurar cüdağı bədəndən edər cüdağı Zeynep. Nə qədər zülm edələr əhli kinə doymazlar, başımı kəsməyə etməzlə iktifa Zeynep. Soyanlar peykərimin bir bəbir libaslərin, hamı cəfanı görərlər mənə rəva Zeynep. Vurarlar atlarına tazə nərlər, o zaman çapallar nəşimin üstündə bərmela Zeynep. Yananda xeymələrim, itrətim səğir o kəbir, qaçallar çöllərə yeksər birəhnə pa Zeynep. Tamam qol qola bağlar sizi tənab ilə, çəkər dəməşqə tərəf şimri bi həya Zeynep. Dayan bu zülmülərə, dayan bu zülmülərə, olma zülmüdən diltəng, qəzaqa şövq ilə ver hər zaman rıza Zeynep. Əvəz bu zülmülərə ümmətin şəfaətidir. Əvəz bu zülmülərə ümmətin şəfaətidir. Şəfaət əmri olubdur bizə əta Zeynep. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulullah ve ala alihi alillah.
Əvvəla öz xalqımızı və bacılarımı, qardaşlarımın hamısını salamlayıram. Bu günlər və gecələri ki, Hz. Əbu Abdullah Hüseyn əleyhissalamın adı ilə adlanıb və inşallah taala hamımız o düzgün yol və həqiqi məram və o inancın tərəfinə və onunla birlikdə yollanmış olaq. Bir neçə dəqiqə qulluğunuzda olacağım və bir sözləri inşallah ilahi maarifdən qulluğunuza ərz edəcəyim. Ərz eləməliyəm ki, insan hər hərəkəti ki vardır, o hərəkəti bir inancın əsasındadır. Bir istilahda və terminlərdə ideologiya əsasındadır. Hər hərəkəti ki, hər kimsə tarix boyu baş verib, hər cürə lazım da deyir, ancaq dini bir hərəkət olsun, ya buyuruz ki, bir mədəni bir hərəkət olsun, hər cürə ya bir hadisə, çevriliş, ya bir belə bir hadisələr hamısı insanın bir sıra fikrində və öz düşüncəsində mənalar vardılar ki, onlar elə ki, sıralanırlar və insanı bir inanca çatdırırlar. Onlar səbəb olurlar ki, insan bir hərəkət eləsin və bir işi görsün. Tarix boyu biz eləyə bilirik müxtəlif işlərin hamısına bir belənti baxışıyla eləyə bilirik ki, bir kök və bir məqsəd qazanaq və insanların hərəkətlərini bir belə bir hadisə ilə və bir belənti bir əsasla hamısını gələk və dəyərləndirək. İslam dünyasında da ancaq elə bu cürdür. Yəni, o cürə ki, bütün sahələrdə və bütün insanlar belədilər, dini sahəsində də insanlar elə bu cürdülər. Yəni, onları o şeyə ki, vadar eləyə hərəkətə gətirir, o şeylərdilər ki, insanın ondan, o hərəkətdən öncə insanın fikrində, ruhunda insanın təşkil olunur və bir inanc, o inancılar iki səbəb olur ki, insanlar onların əsasında hərəkət eləsin. Qur'an-ı Kerim və Əhl-i Beyt, bu iki kəlmə o köklər, o qaynaqlar, o əsaslardırlar ki, insanın hərəkətinə və insanın o harada qalmış o insanların düzgün və ilahi və dini hərəkətlərinə səbəbdirlər. Onu biz araşdırsaq, o inancı əlbəttə eləyə biləcəyik, başqa insanın ictimai və ya müxtəlif sahələrdə hərəkətlərinin hamısını məna edək, izah edək və daha doğrusu onları düşünək. Sin humaye beynel haramı diqqət
Yetişti deşti gəm əfsaya karvanı Hüseyin. Dayandı qafiləsi, durdu rəhrəvanı Hüseyin. Çalındı zəngi şütür, düşdü neynəvaya qətar. Əraq deşti olub, axərin məkanı Hüseyin. Salındı fərşi şəhadət, quruldu məhfili rah. Bəlayı kərbu bəla oldu mizbanı Hüseyin. Buyurdu Əkbər o Əbbasa şahı tişnə cigər, bu yerdə sizsiz olan yavrı mehrəbanı Hüseyin. Açın kəcavələri, endirin hərəmlərimi. Bu yerdə kərbu bəla cavi imtihanı Hüseyin. Hərəm səralarımı qurdurun çuxur yerdə. Hərəm səralarımı qurdurun çuxur yerdə. Deyil bəyanə gələn bu qəmin nəhanı Hüseyin. Açıldı hudəcu, təxtir rəvan kəcavi zərrin. Nuzul edib o biyabanə, banıvanı Hüseyin. Gəlirdi qovmi sitəm dəstə-dəstə, folc-folc. Düşərdi qorxuya, titrərdi duxtəranı Hüseyin. Qoşun içində Ömər Səd verdi çəkdilə car. Mübah olubdu bizə əhl-i küfə qanı Hüseynin. Gərək gəlib eliyə Şam əmrinə beyət və ya fənaya gedə, mülk-ü mal-ı canı Hüseyin. Qabaqca cəhd edin, Əbbası eyləyin məqtul. Odur zəmanədə sərmayı gümanı Hüseyin. Salanda qollarını məşkin eyləyin parə. Qala susuz su kənarində xanədanı Hüseyin. Kəşidə qavmətinə oxları ox üstə vurun. Düzəlməsin daxı birdən qəddi kəmanı Hüseynin. Gözü baxa-baxa xəncər dəmində tişnə cigər, gərəkdi can verə Əkbər kimi cavanı Hüseynin. Cənazəsini eyləyin bərqi gül kimi oraq, quru yer üstə qala sərbi bustanı Hüseynin. Əli Əsqərini oxlayın qucağında. Əl üstə can verə o, tifli bizəbanı Hüseyin. Quran və Əhl-i Beyt əleyhissalam o iki qaynaqdırlar ki, həqiqi din, doğru məzhəb onlardan alınır. Bu bir faktdır və İslam dünyasında təkcə şiə deyil, bəlkə Əhl-i Sünnət də Quran-ı Kərimin və həm də Əhl-i Beyt əleyhissalamın barəsində
düşünceleri vardı, onların barasında fikirleri vardı. O ki Kur'an'dı, büyük kaynaktı ve aydın meseledi. O ki Ehl-i Beyt aleyhimüsselam'dı, dini mərcə olmaqlıqlarına Şia aleminde daha doğrusu düşünülür. Yani İslam ve mesela Şia'nın baxışığında Ehl-i Beyt-i İsmet ve Taharet o kimselerdiler ki, eləyə bilirlər Kur'an'ın marifinə düzgün mənada gerçekleşmek bir anda olmuş olarlar. Yani Kur'an demek bir sıra marifdir ve İmam aleyhisselam demek o marifin, o mərifətlər ve o inancıların doğrulmuşudur. Ona göre ki, biz belə inanırıq ve belə düşünürük ki, gerek ancaq xalis ve düzgün dinimizi Kur'an ve Ehl-i Beyt aleyhisselamla almış olaq. Elbette Ehl-i Sünnet de Ehl-i Beyt aleyhisselamın barisinde derin düşünceleri var. Onlar da Ehl-i Beyt aleyhisselamı çox sahelerde, mesela irfan sahasında, təfsir sahasında ve çox belə bir sahelerin hamısında, hatta fiqh sahasında bunların hamısını kabul edirlər ve ona göre ki, 4 məzhəb imami, bunlar hamısı İmam Sadık aleyhisselamın müstəqim ya qeyri müstəqim, bunlar Həzrətin tələbələri olmuşdurlar ve bu bir fakt məsələdir. O ki burada vardı, ibarətdir bundan ki, biz Əhl-i Beyt aleyhisselamın barəsində belə düşünürük ki, gərək insan əlavə bər inki öz düşüncələrini, bəlkə öz siyasi, ictimai və başqa-başqa mədəni tamam hərəkətlərinin onlardan dəsturunu, onlardan örgəşsin və təbəyyət eləsin, onlardan peyrovi eləsin, onların ardıca geçsin. Elə bil ki, addımın düzgün qoysun onların addımlarının yerində. Bu bir məsələdir ki, onu Qur'an-ı Kerim'de buyurubdi. Məsələn, fərz buyuruz ki, ayə-i şərifədə buyurur Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin barəsində, "İn kuntum tuhibbunəllah fəttəbəuni yuhbibkumullah." Buyurdu Peyğəmbər denən qol, "İn kuntum tuhibbunəllah." Əgər siz istəyirsiniz ki, Allah-u Teala'nın sevgisinə daxil olasınız, Peyğəmbərdən, yəni məni Peyğəmbərdən təbəyyət eləyin, məndən itaat edin, ta Allah da sizi sevsin, Allah-u Teala da sizi, məhəbbəti sizə də şamil olsun. Bu bir faktıdır. Ya başqa-başqa ayələrdə və Ulul Əmr kərməsi də Qur'an-ı Kerimdə dəqiqən Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin evladından olan imamların hamısına dairdir. Ta Xudavəndə qafur edədi ləbbək Hüseyn, روبرو ساحت نورم دیدی لبک حسین جلدی ارجد همه شورم دیدی لبک حسین دلاتب جبد ملکلر دیدی لبک حسین عمق دریا دهیم سمکلر دیدی لبک حسین Kərbəla toprağına ta ava qoydu qədəmi Vırdı çabır cəsə aldəndə şərafət ələmi Rütbəsi afzələ bərfəz Dedi ləbbək Hüseyn Hamdan əvvələ bərfəz Dedi ləbbək Hüseyn Kəfən əcnində cəvanlar dedi ləbbək Hüseyn Şərəyanlarda çıqanlar dedi ləbbək Hüseyn Az kəran çabı kəranlar dedi ləbbək Hüseyn Can sözün başdan açanlar dedi ləbbək Hüseyn Həq deyib əqqə çaçanlar Dedi ləbbək Hüseyn Kərbəla titrədi cəhvarə ləbən xor kimi Həyəcan eylədi yavrə yetişən yar kimi Dilə gəldi o çölü daşları zardar kimi Ağlıya ağlıya daşlar dedi ləbbək Hüseyn Gəmli gözlərdəki yaşlar
var dediler be Hüseyin. Hazreti ehli semaya, Hazreti ehli, Hazreti ehli semaya yeksere tebrik dedim. Allah'ın bilge selamın o şehe pek dedim. Cebrail öptü elinden lekeler pek dedim. Kutsiyan eşkini görecek dedim. Lebbek Hüseyin. Kabe geydi gara köynek dedi Lebbek Hüseyin. Xeyr-i məqdəm deməcə gəldi Rasul ərvahi. Qəbrə şeş quşə yerin nuh elədi cərrahi. Oldu Davud-ı xoş elhan ağanın məddahi. Dolanıb başinə Yahya dedi Lebbek Hüseyin. Sinə çak eylədi izad dedi Lebbek Hüseyin. O gözəl adua qurban ağay, ay, ay, ay. Secdəyə şükr elədi həq, o yorgun şakir. Darıxırdım dedi Allah bu məkanla xatir. Keçdi qəlbindən onun cümləyə həlmin nazir. Çəkdi şəmşir Əli Əkbər dedi Lebbek Hüseyin. Səs qoşub Əkbərə əzğər dedi Lebbek Hüseyin. Ay adua qurban ey. Dəvələr dörələdi Fatimə pərvərdəzin. Gördü alolla Hüseynin ruhu pəcmurdəsini. Məhmilin açdı Əlinin qızı tez pərdəsini. Bildi kamil nədi mətləb dedi Lebbek Hüseyin. Şiirə qorran kimi Zeynəb dedi Lebbek Hüseyin. Ay adua qurban ey. Etdi Abbas'a işare şuhadanın ağası. Nəzərindən dedi olsun yolun alçaq ucası. Çox uzayak olmayan çəlli ilə xiyamın arası. O sefəhdarı xocəsdə dedi Lebbek Hüseyin. Əlini qoydu göz üzdə dedi Lebbek Hüseyin. Ay məqamı və qurbanı. Əndirah izdə rüqəyə balamın əmməzini. Qurmamış al nəzərə xeymələrin homəzini. Çox mücəlləl elə bərpa bacımın xeyməzini. Bar edicər o dilavər dedi Lebbek Hüseyin. Aş deyən qacimi cəbər dedi Lebbek Hüseyin. Ay adua qurban ağa. Əli qoynunda bir ayaz baxdı ağa sağ solunam. Axdı göz yaşı baxan vəqdə Fəratin yolunam. Cəh Fərat yəsarı baxdı cəh Əbəl Fəz qoluna. Çıxdı Əfqan ilə təl üstə çağırdı bacısın. Rəmzo ima ilə ahizlə çağırdı bacısına. Cəlay Zeynəyən. Xudayım ayan, bu biyaban dedi, bəhru mühənə qəmdi bacım. O ağaclıqçı görürsən, ora əl qəmdi bacım. O kilalüdə sərin su, xod zəmzəmdi bacım. O xəliləm ki gözüm, yaşı qulabimdi mənim. Oranın Hacəri qəmdi də rubabimdi mənim ay bacı. Hey vay ey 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 ey
bacılık dedim. Bir adı Nehlistan'dır. Oranın desteği forbostası bir payandım. Keymeden nehre feraça kese yol oradandı. Nehre oradan dele tufanda o gün yol düşecek. O ağaclıkta bacı bir cüt uzun kol düşecek. Eyvah Ona əsasən Əhl-i Beyt əleyhissalamın itaəti belə deyil ki, bir qəhri, cəbri, yəni məcburçuluq əsasında olmuş ola. Bəlkə Əhl-i Beyt əleyhissalamı insanlar o vaxtı ki, onların gözəlliklərini gördülər, onların haqlığını düşündülər, onda özləri meyl əsasında onlardan itaət edəcəklər. Rivayətlər varımızdır. İmam Rıza əleyhissalama ravi deyir ki, dedim, ya bin Rəsulullah, nə cür ola bilər məhəbbəti, məsələn, Əhl-i Beyt? Həzət buyurdu ki, rəhiməllahu əbdən əhya əmrəna. Yəni, Allah o insana rəhmət eləsin, o kimsiyə rəhmət eləsin ki, bizim vilayətimizi və əmrimizi bərpa edər. Dedim, ağacan necə bərpa eləyə bilər? Nə əsas da edə bilər sizin əmrinizi, vilayətinizi bərpa etsin? Həzət buyurdu, o kimsiyə ki, bizim maarifimizi və bizim o inancıları ki, Quran əsasındadır, onları örgəşi özü və cəmaata da örgədə. Bəd bundan sonra Həzrət buyurdu ki, cəmaat hər gah bizim o düzgün və gözəl sözlərimizi düşünsələr, onlarla aşina olsalar, əlbəttə onlar bizdən itaət eləyəcəklər. Yəni də bu bir dənə icbari, qəhri bir məsələ deyil. Bəlkə bu bir əmridir ki, insanlar həqq əsasında, məsələn necə ki, elə bilir ki, insan bir, məsələn, riyazi müadiləni istəyir, həll etsin, o insan elə ki, düşündüyü onun o həll edə elədi və onu çatdıyı o düzgün mənaya, onu özü əlaqəmənd olacaq. Ya məsələn, bir qaranlıq gecədə bir insan yolu azğın olub və tapa bilmir o yolu. Elə ki, o düzgün yolu tapdı, özü elə zövqə, şövqə gələcək və o yoldan itaat edəcək. Əhl-i Beyt əleyhissalamdan təbəiyyət, bu ki, bu əyyamda, məsələn, Kərbəlaya karvan yetişir, yəni İmam Hüseyn əleyhissalamın bir silah o karvanı gəlir, yetişir Kərbəlaya, ya Hazreti Müslim səlamunla aleyh gəlir bu əyyam və bu ləhzələrdə varid olur və canını qurban edir Hazreti Əbu Abdullah Hüseyn əleyhissalamın yolunda. Bunlar hamısı belə deyildi ki, bunlar bir o demək ki, bir qəhri belə deyir ki, bunlar məsələn məcburiyyət qarşısında. O cür deyil. Bəlkə bu bir düşüncə, bir inanc əsasındadır bu hərəkət. Ona görədir ki, bu gözəllikdir. Ona görədir ki, onlar iki Əhl-i Beyt əleyhissalamın tabiçiliyini qəbul ediblər. Onlar öz yollarında istiqamətləri, müqavimətləri daha doğrusu çox güclü, çox qəvi, büzür ki, canlarını çox zövqlə, şövqlə eləyə biliblər Allah yolunda və Əhl-i Beyt əleyhissalamında yolunda qurban etsinlər. Bacı, Hüseyin'in əhd edib bu yerdə imtihan verəm. Gərək həqiqət aşığı, həqiqətin nişan verəm. Həqiqət üstə can verəm. Gərək bir imtihan verib salam cəhanı heyrətə. O sineyi ki kənzidir məaniyi həqiqət. Bu çöldə məxzən eyləyəm sipahı bi mürüvvətə, o qədr ox deyə, nə bir hesab ola, nə san verə. Əzəl bu əhdi etmişəm, quram bu yerdə bəzmi raz. Əzəl bu əhdi etmişəm, quram bu yerdə bəzmi raz. Düşəm yaralı qan ara, edəm həbibimə. Tapılmasa vuzu yesu qılan zamanda mən namaz,
nefes çekende su kimi sinan yarası kan verir. Bu ersenin havadisi muhayyirul uguludur. Bu ersenin havadisi muhayyirul uguludur. Nece havadis üzvere Hüseyin'e kadındır. Bu candan artık ekberim ki mezher-i resuludur. Gözüm evinde kan ara, gerek bu çölde can vere. Cahanda bezli can fakat bir eşk için subatıdır ki ehli eşkin ölmeyi ölüm değil, hayatıdır. Nezerde yoktu bağışıcı. Bunlar mükeddematıdır. Gerek Hüseyin öz itretin esir-i kufiyan vere. Gerek gülüzlü kızların esir-i şamiyan. Frengi ruh mesiri tek ola cefaya muhtela. Sakine her zaman edip feğan dese baba baba. Gerek de gemçi tesliyet o zavru her zaman verir. Görende kanlı neşimi yeryüzde pavre pavre sen, ne sili vur yüze, ne gel feğanu ahu zavre sen. Bu çölde koyma cismimi gün üzre koy mezavre sen. Veli bu şert ile eğer sinanu şimreman verir. Gören mi sen ki toz konup yüzüme eylesen feğan, nedir elacın etseler bağışımı ziyneti sinan, gerehdi bir gece ede bu bağışı huli mihman, cuda başından indirip tenuri de mekan. Bu ehdi etmişem başım gede Yezide Ermeğan. Yezid meclisinde taub ede hakiqeti ayan. Edende kanlı leblerim kelam-ı hakkiden beyan. Huzur-u havsu amide cevab-ı heyzeran.